Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərim mən qışlıq üçün alça turşusu hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün alçaları öncədən yuyub qurutmaq lazımdır və bankaları da isti suyun içərisində yaxalamaq lazımdır mütləq şəkildə. Yuyub qurutduğum alçaları bankaların içərisində yığıram. Alçaları bankaya yığıb bitirdikdən sonra bir yemək qaşığı duz əlavə edirəm hər bankaya. Hər bankanın üzərinə bir çay qaşığı qədəri ilə alma sirkəsi və yaxud da ki, üzüm sirkəsi əlavə edirəm. Və hər bankanın içərisinə bir çay qaşığı şəkər tozu əlavə edirəm. Qaynanmış suyu da bankanın üzərinə əlavə edib, qapağını möhkəm şəkildə bağlayacağım. Qapağı da mütləq şəkildə qaynadılmış suyuna yumaq lazımdır. Mən bankalarımı bağlayıb bitirdim. İndi isə 3 gün qalın adyan arasında saxlamaq lazımdır mütləq şəkildə ki, isti qalsın. Gördüyünüz kimi çox asan və çox rahat şəkildə bağladım, bitirdim. Və artıq 3 gün keçdi. Gördüyünüz kimi rəngi saralıbdır. Çox gözəl, çox möhtəşəm alındı. Hər kəs hazırlasın.
Allah hər kəsin bağladığını, ağız şirinliyi yeməyi nəsib etsin inşallah. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.